Avrupa'da Covid-19'dan en çok zarar çeken ülkelerden biri İtalya'da normal hayata kayıtış başlayır. Bugünden ülkede tiyatrolar, kino tiyatrolar, medeniyet ve idman obyektlerinin faaliyeti berpa edilir. Büyük Britanya'da ise koronavirüsle alakadar 2 ildir təxirə salınan marafonların yeniden keçirilməsinə start verilib. London ve Manchester'da keçirilen xeyriyyə marafonlarına 10 minlərlə insan katılıb. Avstraliyanın en büyük şehri Sydney'de ise 4 aya yakın devam eden karantin rejimi ləğv edilib. Kafe, restoran, idman zalları, üzgüçlük hovuzları ve güzellik salonları açılıb. Bu, Yeni Cənubi Wales ştatında 16 yaşdan yuxarı sakinlerin 70%-i tam vaksinasiya kursu keçəndən sonra mümkün olub. Sözü gedən yumuşalmalar yalnız tam peyvənd olunmuş şəxslərə şamil edilir. Gürcüstanda isə oktyabrın 11-dən yaşı 12-dən yuxarı olan uşaqların koronavirusa qarşı peyvəndinə icazə verilib. Ölkənin Səhiyyə Nazirinin müavini Tamar Qabunya bildirib ki, hələlik xüsusi risk qrupuna daxil olan uşaqlar peyvəndə olunacaqlar. Onlara Pfizer vaksini vurulacaq. Bu arada Almanya'da bugünden itibaren koronavirüs testleri ödənişlidir. Artık peyvend olmayan, həmçinin koronavirüs pandemiyasından yoluxmayan şəxslər COVID pasportlu tələb olunan yerlere daxil ola bilməyəcəklər. Bu qərarın hamilə qadınlar ve 12 yaşdan aşağı şəxslərə tətbiq olunmayacağı bildirilir.